Dəyərlı dostlar, əziz soydaşlar, gözəl vətəndaşlar, salam və hər vaxtınız xeyir olsun. Yenə də həftənənin birinci günü Norveçin başkəndi Oslo şəhərindən Azərbaycan Səsi Radiosu vasitəsilə hamınızı salamlayıram və umarım ki, xoş saatlar və xoş anlar bu anacaq başlanıb keçitmiş olasınız. Dostlar, Bu gün və bu saat Azərbaycan Səs Radiosu vasitəsilə evlərinizin qonağıyıq və çalışırıq ki, xoş bir 2 saati Azərbaycan Səs Radiosu ilə siz üçün düzəldə bilərik. Dostlar ki, bizlə fikir yoldaşı olmaq istəyirlər, eləyə bilərlər ki, radiomuzun telefonunu və ya hər Skype və ya hər sayt vasitəsilə bizlə yazışıb və ya zəngə salar və bizlə fikir ortaq yol alar. Bildiyiniz kimi Cənədə İran adlanan məxrubədə Mehrayi gəldi və Mehrayanın birinci günü məktəblərin açılışına yenə də bizim uşaqlarımız, bizim gənc nəslimiz yenə də asimilasion siyasəti məcburiyyətində, özgə dilində danışmaq məcburiyyətində qalacaqlar. Yenə də qondarma və özgə dilində danışan uşaqlar yaxşı və savadlı sayılıb və öz dilində, öz kimliyində, öz varlığında türk dilində, Azərbaycan türk dilində danışan uşaqlar yenə də qıraxta qalacaqlar uşaqlarımız fars dilində danışmaq məcburiyyətində qalacaqdılar. Təəssüflər ki, bu günə qədər hələ eləyə bilməmişuq. Hər bir insanın sadəcə və birinci bir haqqı olaraq, yəni ana dilində bizim də haqqımız var ki, öz ana dilimizdə məktəbimiz olsun, öz ana dilimizdə təhsil eləyək, öz varlığımızı, öz kültürümüzü özümüz qoruyaq. Hələ buranca bu haqqa nail ola bilməmişik. Amma heç zaman yolumuzdan bir addım dala oturmamışıq. Hər zaman hərəkətimizdə aktivlik, fəaliyyət, günü-gündünə inşaftadır, günü-gündən güclü qabağa gedir və çalışılıb ki, öz milli haqqlarımızı əldə etmək üçün, öz ana dilimizdə təhsil etmək üçün hər zaman mübarizəmizi davam etdirəcək. Bildiyiniz kimi hər bir mübarizədə ən önəmli və ağırlıq o mübarizə yolunun gəncləri və gənclərin təsiri və aktuallığı bu hərəkətlərdədir. Cənay Azərbaycan milli hərəkatı zaman-zaman oyanışdan sonra Bilim yurtlarının yataqxanalarından başlanıb cəvanların içində sinədən siniyə bir-birləri ilə fikir ortaqı olub paylaşılıb və bu günki inkişaflı bir vəziyyətə gəlib çatıbdır. Bu konuda da heç zaman mərkəz hökuməti və fars şovinizmi bu məsələlərini gözə götürməyibdi və hər zaman çalışıbdır ki, gənclərimizin arasında, faallarımızın arasında və ya xod kocamanlarımız və təcrübəli insanlarımızın arasında bu ittifaqı heç vaxt gözə götürməyibdi və çalışıb bunlar ki, nifaq salarlar, çalışıb bunlar ki, orada da ixtilaf salarlar, ayrılıq seçdirirlər salarlar və çalışıb bunlar hər zaman istəyiblər ki, bu hərəkəti içərədən dağıtmış olalar. Bildiyiniz kimi və qabaqlar dediyimiz kimi bir neçə vaxtdır ki, farssı ist məhafili öz mediyalarında, televizyon və internet saytlarında bəzi tanınmış anti-Azərbaycan və anti-Türk danışmaları və yazıları azadlıq qurtuluş yolundan bu mücadil mücadilə edən yaşlı və gənc azərbaycanlının bəzi mübarizlərə qarşı olmazın töhmətlərini vurub və onları bölücü və həmmün öz dillərinə gələn təzyiq etlə biqanəllər növbəəri və başqa özlərinə yaraşan kələmələrlə, zəhərli təbliğatlarla damğa vurmaq vurmaqdadılar. Bu töhmətləri Bir halda Azərbaycan türklərinə vururlar ki, rassis fars başçıları hələ 100 illər qabaqdan və ya istər Pəhləvi rejimində, istər bugünkü Mollalı rejimində özləri nəsildən-nəsildə ingilis, rus və başqalarının açıq-aça məşərciliyində olmuşlar və indi də vardılar. Azərbaycan türk milləti kimsəyə nökərlik etməmişdi müstəmlə müstəmlə müstəmli olmaqdan xilas olub öz sərin vişdinə hakim olmaq istəyi ilə əsərat xilas olmaq, əsir olmuş bir böyük millətin təbii və qanuni haqqıdır. Hər kəsin haqqıdır ki, istiyə istimardan və isarətdən özün qurtaraq Kəsmiş mübarizlərdən bir çoxları Molla faşist rejimin tənqibləri və cürbəcür bağsılarından baxmayaraq hal-hazırda vətənimizdə və bəziləri də xarici ölkələrdə yaşamaqdadılar. Bu böyük armanı insanlar heç vaxt ana dillərin, azərbaycanlı və türk o, türk olduqlarını unutmamışlar. Vətənda isə fars rejiminin asimilasiyom baskıları bir tərəfdən, həyata Həyatın çətinləri də bir tərəfdən, dözülməz şərait davam edərkən, ancaq onlar sonsuz iradə ilə mübarizə meydanında gənc nəsnimizə çiyin-çiyinə milli varlığımızdan sidaqətli gözdətçi olublar. Əlbəttə ki, fasistlər mübariz türk millətinə çamur atmaqda ustadlar. Ona görə də bu yorulmaz, güzlü iradəli insanları Həssaman gözləri götürməyib və götürə bilməyəcəklər. Və bu səbəbdən cürbəcür başqa medialarda Fəhləvi rejiminin cinayətlərindən düzünlüklə danışdığı zaman qəzəblənirlər. Hələ Bu faşistlər və rasistlər utanmadan özlərinə haqq verib, o hadisələri və Pəhləvi rejiminin və ya Xolmonla rejiminin törətdiyi cürbəcür cinayətləri üstün açmaq istəmirlər. Çünki bu günə qədər həyatda qalan demokrat millətçi Azərbaycanlılar keçmiş milli mücadiləyə uzadılının təcrübəli və canlı tarixləridirlər. Elə Buna görə də fars rasismi, cürbəcür şivələr və ağır təhqir edici kələmlərlə millətimizin yaşlıları ilə gəncləri arasında ixtilaf yaratmaq üçün istər daxildə və ya xaricdə onlara hər cür təhqimlər vururlar. Çürümüş, yanmış kartlar adlandırırlar. Hal bışı, əsl fikirli, çürümüş, tarixdən silinmişlər özləridirlər. Əyni halda Salahiddin gənclərimizin beynində qabaqcılıq mübarizələrdə qarşı bədbinlik, köhnə fikirlər, pasifik olmuşlar unvanı ilə fikir təhribatı yaratsınlar. İran deyilən məxrubəyə hakim olan mollar rasist rejimi rejimi də sıxı işi birləci edən fars panoramistləri bu kimi zəhərli şivələrlə danışarkən aydındır ki, onların müəyyən hədəfləri də var. Cənay Azərbaycan da gündən-gündən güclənməkdə olan milli qurtuluş hərəkatının bu gün millətimizin şahaməti və qeyrətli oğul qızları rəhbərlik edir. Gənc nəslimizin yorulmaz, sarsılmaz mücadilləri nəticəsində həm rejimin başçıları, həm də onların xarici ölkələrdə olan quyruqların qorxuya və vəhşətə salır. Hər gün fars mediyalarında Cənubi Azərbaycanın milli hərəkətinə qarşı geniş və mənfi təbliğat yayılmaqdadır. Onlar seçilmiş kələmlər və muziyanə təbliğatlarla xarici ölkələrdə də fəaliyyət edən və türk Türk lüç məfkurəsində müdafiə edən Azərbaycanlıların beynində milli hərəkətdə dairə milli hərəkətə dair şək tərdid yaratmaq və onları öz keçmiş atababalarının azadlıq yolunda apardığı fədaçarlıqlarına bədvin etmək istəyirlər. Buna görə də milli faallarımız Azərbaycançılığı və türkçülüyü mənim səmatdə halda onların bütün duzaqları bıça çıxır və alları oxunur. Fars panelanistləri ömürdə olaraq İmbiyazar qiyamına və milli hakimiyyətin rəhbərliyinə qarşı başında Seyid Cəfər Pişivəri olmaqla kinlərin hələ də xain ürəklərində daşımaqdadılar. Bu bir haldadır ki, utanmadan Pəhrevî rejiminin bütün cinayətlərini örtbasdır edillər, lakin Cənubi Azərbaycanın yeni gənclərisi düzgünlüklə, kravatlı, əmmaməli fars rasistlərinin bütün şeytani və təxribatçı oyunlarını bilir və sonunda bunu da qeyd etmək yerində olur ki, milli hərəkatinin bu günki və gələcək rəhbərliyi cənzərimizin olmaqla birlikdə onlar bütün millətimizə sözdə, elmdə, hədəfdə, çiyin-ciyinə mücadilə edirlər. İran deyilən yerdə Hakimiyyət fars rasistlərinin əlində olduğu halda fars dili də zoracılığa hakim olmuşdur və bu yarad və bu yad yadlar dili zoracılıqla Azərbaycan millətinə təhmil olunmaqdadır. Xarici ölkələrdə olan milyonlar fars aryalılarının davası əllərindən çıxmış məqamları vəzirlikləri, rəislikləri, qarədçilikləri xatır nədir? Yoxsa onların fars hakimiyyəti ilə ümdə muxalifətləri nə ola bilər? Rejim onlara yaşıl çıraq göstərdiyi halda fürsət əldə vermədən Xamneyiyə və başqa mollaların əllərindən öpməyə də hazırdılar. Bunlar çörəyi gün qiymətinə yeyirlər. Buna görə də daxildə, xarici də olan Azərbaycanlılar belə yırtıcı, ırqçı düşmənlərin qarşısında təşkilatlanmalıdırlar və birləşməlidirlər. Çünki millətimiz, vətənimizin tək qurtuluş yolunun səri birligimizdən asılıdır. Yaşasın gənclərimizin yolu yaşasın birlik yaşasın Cənay Azərbaycan millətinin haqq kurtuluş yolu. Sağ olun, sağ yaşayın.